Bakı Ekspo Mərkəzində Təhsil Nazirliyinin dəstəyi ilə 11-ci Azərbaycan Beynəlxalq Təhsil Sərgisi keçirilir. Sərgi insan kapitalı sərvətimizdir devizi altında təşkil edilib. Sərginin açılışında çıxış edən Təhsil Naziri Mikayıl Cabbarov bildirdi ki, burada son illərdə Təhsil Nazirliyi tərəfindən həyata keçirilən yeni layihələr və mövcud təhsil imkanları təqdim olunur. Ötən illərlə müqayisədə Təhsil Nazirliyinin stendləri bu il daha geniş sahəni əhatə edir. Sərgidə ümumilikdə 14 ali təhsil müəssisəsinin stendlərinin yer aldığı bildirildi. Daha sonra sərgidə təmsil olunan təhsil müəssisələrinin stendlərinə baxış keçirildi. Sərgi çərçivəsində Almaniya, Avstriya, Belarus, İtaliya, Latviya, Litva, Macaristan, Rusiya, Rumıniya, Singapur, Slovakiya və digər ölkələrin universitet, kollec, ümumi təhsil müəssisələri və təhsil mərkəzləri də təmsil olunub. Sərgidə ziyarətçilərə bakalavriatura, magistratura, o cümlədən xarici dil kursları, təcrübə və treninqlər üzrə proqramlar təqdim edilib. Ziyarətçilər bilavasitə sərgidə aparıcı ali təhsil müəssisələrinin nümayəndələri ilə ünsiyyət quraraq qəbul prosesi, təhsil haqqı və digər məsələlərlə bağlı onları maraqlandıran suallara cavab almaq imkanı əldə etdi. Sərginin devizi insan kapitalı sərvətimizdir adında keçirilir və həm sərgi iştirakçılarının sayına görə 140-dan çox iştirakçı var, həm təmsil olunan ölkələrin sayına görə 24 ölkə təmsil olunubdur. Bu müqayisədə ən yüksək rəqəmdir bu 11 il ərzində. Bunun əsas səbəbi ölkəmizdə Cənab Prezidentin təhsil sahəsinin inkişafına və insan kapitalının formalaşmasına verdiyi diqqətdir və Azərbaycanda bu istiqamətdə əldə edilən nəticələrdir. Bunun məntiqi davamıdır ki, ölkə təhsil sahəsinə, təhsil bazarına maraq ildən ilə artır. Digər ali təhsil müəssisələri ilə yanaşı UNEK də sərgidə öz stendi ilə iştirak etdi. Stenddə UNEK-də həyata keçirilən və planlaşdırılan layihələr təqdim edildi. UNEK-in rektoru professor Ədalət Muradov sərgiyə qatılan təhsil naziri Mikayıl Cabbarova dünya səviyyəli ali məktəbi olmağı hədəfləyən universitetin həyata keçirdiyi layihələr, xüsusilə elektron universitet modeli, müəllimlərin reyting sistemi, tələbələrin onlayn qəbulu, virtual müəssisə, tələbələrin praktik biliklərinin formalaşması məqsədi ilə yaradılan innovativ biznes inkubatoru, ikili diplom proqramı, təhsil xidmətlərinin ixracı, mübadilə proqramları, habelə təhsil xidmətlərinin brendləşməsi məqsədi ilə həyata keçirilən islahatlar barədə məlumat verdi. Universitetimiz dünya reyting sistemində özünə məxsus yer tutmuşdur. Belə ki, məsələn, bizim iqtisad yönlü Avropa, Şərqi Avropa və Asiya üzrə iqtisad yönlü universitetlər arasında 4-cü, Qafqazda isə 1-ci yerə nail olmuşdur. Amma Webometrics-in yəni məlumatı Webometrics reyting sisteminə görə isə Azərbaycanda, yəni bizim İqtisad Universiteti 1-ci yerə nail olmuşdur. Sərgidə iştirak edən Sabis Sam Beynəlxalq Məktəbinin direktoru Yakobis Gerike təhsil müəssisəsinin fəaliyyəti barədə məlumat verdi. Bildirdi ki, artıq 130 ildən artıq dünyanın aparıcı ölkələrində fəaliyyət göstərən bu təhsil müəssisəsi Azərbaycanda 2015-ci ildən qapılarını şagirdlərin üzünə açıb. Burada şagirdlər mükəmməl ingilis dilinə yiyələnməklə yanaşı dünyanın aparıcı ali təhsil müəssisələrinə daxil olmaq üçün böyük imkanlar qazanırlar. Sərgidə təhsil müəssisəsinə maraq olduqca böyük idi. Sərgi iştirakçılarına Sabis Sam'ın qazandırdığı imkanlar barədə ziyarətçilərə ətraflı məlumat verildi. Sabis Sam məktəbində təhsil alan şagirdlərə böyük imkanlar yaradılır. Bizim təhsil müəssisəsində təhsil alan şagirdlər Amerika Birləşmiş Ştatları, İngiltərə, Kanada və digər qabacıl ölkələrin ali məktəblərinə çox rahatlıqla qəbul olma imkanı qazanırlar. Azərbaycanda təhsil almaq istəyənlər də burada təhsillərini uğurla davam etdirə bilərlər. Sərgi çərçivəsində Gilan Holding iş axtaranlara müxtəlif sahələr üzrə informasiya texnologiyaları mütəxəssisi, mühasib, ofis meneceri, insan resursları üzrə menecer, auditor, maliyyə analitiki, satın alma üzrə mütəxəssis kulinar vakansiyaları təqdim edir. Bu dəfəki güzəşlər sırasında iş axtaranlara təcrübə tələbinin olmaması da vardı. Ziyarətçilər sərgidə holding əməkdaşlarından iş axtarma üzrə məsləhət almaq, elektron sistemindən istifadə edərək CV göndərmək və ilkin müsahibədən keçmə imkanı əldə etdilər. Bu ildə ümidlərimiz yüksəkdir və iştirakçıları, iş axtaranları, tələbələri, gəncləri fərq etmir. Sərgidə görməkdən məmnun olarıq, yaxınlaşsınlar. Bizim də stendə və Gilan Holding haqqında iş imkanları haqqında suallarını versinlər, cavablarını tapsınlar və onlar hamısı bilsinlər ki, bizim potensial əməkdaşlarımızdır, işçilərimizdir. Qeyd edək ki, keçən il Gilan Holding karyera sərgisində uğurla iştirak edərək çoxlu sayda istedadlı namizədləri öz təcrübə proqramına cəlb etməyə nail olub. Sərgi 3 gün davam edəcək.